Son olaraq tamaşaçılarımıza nə demək istərdiniz? Təşəkkür edirəm. Hamınıza sağlamlıq arzulayıram. Gənclərə ilk növbədə oxuyun, oxuyun və yenə də oxuyun. Lenin deyirdi. Oxumaq lazımdır. Bilik elə bir şeydir ki, elm belə elə bir şeydir ki, hər yerdə sizin üzünüzü alnınızı açıq eləyəcək. Tarixin istənilən dövründə Monqol Tatarlardan başlamış Teymur Gəncə qədər gəliblər, istila eləyiblər, həmin ölkədə yaşayan alimlərə dəyməyiblər, elm adamlarına dəyməyiblər. Elm adamları tarixin istənilən dövründə cəmiyyətin ən hörmətli təbəqəsi olaraq sayılıb. Ola bilər kasıb yaşayıb, ola bilər milyoner olmayıbdır, amma insanlar tərəfindən sevilib və hörmətlə qarşılanıb. Gənclər, oxuyun, bugün oxumaq üçün əl-üzün altında hər cür şərait var. Digər insanlara xəstələnəndə mütəxəssis axtarın və inandığınız həkimə müraciət edin. İnam olmadan heç bir həkim, heç bir xəstəni sağaltmaq iqtidarında deyil. Birinci növbədə inandığınız həkimə müraciət edin və həkim nə desə, onu olduğu kimi hərfi ilə yerinə yetirin. Bəzən həkim dərmanlar yazır, gəlir evdə, kimsə deyir ki, Absalam kişidir ki, bu dərman narkotikdir və salam. Xəstə həkim qalır qıraqda, Absalam kişidirliyi üçün həmin dərmanları yatmaqdan imtina eləyir. Həkim deyən, inandığı həkim dediyi hər bir şey eləyir, sonra onun yaxasından yapışın ki, ay doktor, bəs sən deyən elədim, mən sağalmıram axı. Bu belə, hamınıza sağlamlıq arzulayıram, istirahət üzə fikir verin, teatra gedin, kinoya gedin, kitab oxuyun, salam.